Şəmkirdə avtomobildə qumbara partladılıb. Hadisə rayonun mərkəzində Bazar adlanan ərazidə baş verib. Vaz 2105 markalı avtomobilin içərisində əl qumbarası partlayıb. İlkin məlumata görə hadisə baş verən zaman avtomobildə 2 nəfər olub və hər 2 şəxs xəsarət alıb. Yaralılar ilk öncə Şəmkir rayon mərkəzi xəstəxanasına, oradan isə Gəncə şəhərində yerləşən özəl tibb müəssisələrindən birinə yerləşdirilib. Məlum olub ki, avtomobildə olan rayon sakinləri Heydarov Nəsib Yusifoğlu və Qarayev Bindət Həsənoğlu ağır dərəcəli bədən xəsarətləri alıblar. Heydarov Nəsib Yusifoğlu, bunun qarında çox sayılı qəlpə yaraları vardır, bir də qol nahiyəsində açıq yara vardır. Amma bir də ki, Qarayev Bindət Həsənoğlu, onun da hər iki ayaqlarında açıq qəlpəli sınıqlar vardır. Hər ikisinin vəziyyəti ağır olduğuna görə biz onları Gəncə şəhərinə göndərdik. Yəni biz müvafiq yardımları göstərdik, yəni qanda köçürtdük, xəstələrin biraz stabil vəziyyətdə göndərdik. Sonraki müayinə və müalicəsini orada keçiriləcək, çünki bizdə mütəxəssis bu barədə yoxdur. Hadisə yerinə Şəmkir rayon polis şöbəsinin əməkdaşları baxış keçirib, ekspertiza üçün müxtəlif materiallar götürülüb, həmçinin avtomobil ərazidən uzaqlaşdırılıb. Xəbər verildiyi kimi Şəmkir rayonunda qumbara partlaması nəticəsində 2 nəfərin xəsarət alması ilə bağlı Şəmkir rayon polis şöbəsinin əməkdaşları dərhal həmin hadisə yerinə gedib, ilkin araşdırmalar nəticəsində məlum olub ki, Binnət Qarayev və Nəsib Heydərov sonuncuya məxsus Vaz 2107 markalı avtomobildə olan zaman Binnət Qarayevin əlindəki qumbaranın partlaması nəticəsində hadisə baş verib. Hazırda Binnət Qarayevin qumbaranı hardan əldə etməsi və digər təfərrüatlar barəsində zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir. İlkin məlumata görə hər iki şəxs arasında daha əvvəl pul mübahisəsi olub. Hadisə baş verən gün Binnət Qarayev Nəsib Heydərovu görüşə çağırıb. Nəticə etibarilə məlum hadisə yaşanıb. Hazırda hər iki şəxs Gəncə şəhər mərkəzi klinik xəstəxanasına yerləşdirilib və onların vəziyyəti ağırdır. Faktla bağlı Şəmkir rayon polis şöbəsində araşdırmalar davam etdirilir.